Axşamınız xeyir olsun, əziz izləyicilərimiz. Bugün Dünya Jurnalistləri Birliyi Xəbərlər və İnformasiya Portalının oxucuları və izləyiciləri üçün biz məhz bizim çox dəyərlimiz idman sahəsində Azərbaycanın bayrağını dəfələrlə yüksəldərə ucaldan 2019-cu ilin Avropa çempionu, eyni zamanda 2019-cu ilin Dünya üçüncüsü olan Elis Manolova qonağımızdır. Elis xanım, xoş gəlmişsiniz Azərbaycana. Çox sağ olun, teşekkür ederim. Elis, mənim bildiyimə görə, bizdə olan məlumata görə daha doğrusu, siz 2015-ci ildən Azərbaycanı yarışlarda təmsil edirsiniz. Və mən istəyərdim ki, 2015-ci ildən bu 2019-cu ilə kimi olan uğurlarınız haqqında bizim oxucularımıza və izləyicilərimizə şəxsən özünüz danışardınız. Buyurun. Öncəlikle çok sağ olun. 2015 yılında Malavyoz'da ilk defa buraya Azerbaycan adına temsil etmeye geldim. Bundan da çok gurur duyuyorum ve mutluyum. 2015'te çok şükür Allah'a o zaman Avrupa Dünya Malavyoz'larda madalya öğrenmeye başladım. Gençler üzere. 2016 aynı şekilde bana uğurlu olarak geçti. 2017'de İlk büyüklerde İslam oyunlarında galip geldim. Madalyama da bizim birinci vice prezident bir bildiğime göre. Evet, Madalyama bana teklif etti. Bundan daha da birçok gururlandım. Ondan sonra 2018 yılında Büyükler Avrupa Şampiyonası'nda finale çıktım. Ne yazık ki orada oldum. Ama o zaman bu bana daha mübariz olmağa sizi seslendi yani. Çünkü məğlub etme, məğlub olmağı bacarmak özü de büyük. Daha büyük motivasiya geldi bana. Daha çok çalıştım ki 2019 yılında bu sene aldım bir Avrupa Şampiyonu oldum. Ondan sonra ilk defa dünya büyüklerde madalya kazandırdım Azerbaycan bayrağı altında. Ölkemize. Çok güzel. Elis, bu uğurlarda yəqin ki sizi bu nailiyyətlərinizə imza atan məşqçiniz var. Məşqçiniz kimdir, bilmək olar mı? Tabii ki de olar. Öz məşqçim Arif Fermanov. Ona da buradan çok teşekkürlerimi bildiririm. Ki benim her zaman köməkçim oldu, arkamda durdu. Ona məşqçilər. Əməkdar məşqçim. Ona çok büyük teşekkürlerimi bildiririm. Buraya geldiğim zaman meşleri geçtiğim gibi diğer kala meşlerinde Balgarya'da geçtim. Atamla birlikte. Atam da ikinci meşkçidir. Böyle burada özümü yakışı hissediyorum. Bizde olan məlumata göre siz ayın 25 dekabr 2019. Yıl bizim Ali Baş Komandanımız, Prezidentimiz İlham Əliyev ilə görüşmüşsünüz. Hansı təəssüratlarla ayrıldınız? Hansı təəssüratlar yarattı sizdə cənab prezidentlə görüş? Baxmayaraq ki, bu sizin ilk görüşünüz deyil, amma təəssüratlarınızı bilmək istəyərdik. Dediyiniz gibi, bu bizim ilk görüşümüz deyil. Mən də hər görüşdüyümüzdə şad oldum, deyilsələrə çox mutlu oldum. Ona təşəkkürlərimi bildirirəm cənab prezidentimiz İlham Əliyevə ki, bizim əməyimizin qarşılığını hər zaman verir. Yılın axırında olduğu gibi bizi mükafatlandırır her zaman. Sağ olsun, var olsun. Bizim her zaman destekçimiz başımızda olsun. Böyle de inşallah devam eder. Bildiğime göre Elis Azerbaycan'ı çok sever. Yani ben de olan məlumata göre. Çünkü hatta bildiğime göre siz her defa Azerbaycan'dan gelende azıcık da olsa kövrəlirsiniz. Doğrudur. Bu hakta göre yani Azerbaycan'ı bu derecede mi çok sevdiniz? Evet, buraya çok tez öğrendim. İkinci vatanım benim diyebilirim. Bildiğiniz gibi zaten iki devlet, bir milletiz. Ondan buraya geldiğimde hiç yabancılık çekmedim. Çok mutluyum. Her zaman buraya geldiğimde evimde gibi hissediyorum kendimi. Arkadaşlarım var, meşçim burada. Ona göre... ikinci bir ailen Azerbaycan'da da değilsiniz. Evet, öyle diyebilirim. Eyni zamanda istəyərdim
bundan sonra hansı uğurlara imza atmaq üçün, hansı işləri, nə qərar vermişsiniz, hansı yarışlara hazırlaşırsınız? Yenə də yəqin ki, Azərbaycanı təmsil edəcəksiniz. Bu haqda da bir bizim oxucularımıza və izləyicilərimizə məlumat verməyinizi istəyirəm. İnşallah, təbii ki də ən böyük istəyim hər sporcunun olduğu kimi olimpiyadaya gitmək. Önümüzdəki yarışlar qabaqda, turnirlər var. Amma ən önəmlisi Avropa çempionatı fevral ayında olacaq. Orada inşallah yine Avrupa'dan galip gelirim. İnşallah. Bir altın madalya daha kazandırırım Azerbaycanımıza. Ondan sonra da lisansiyel turnirleri. Orada çıkış edeceğim 62 kilogramda. Oraya hazırlık gelir şimdi. İnşallah her şey iyi geçer. Olimpiyada lisansiyel kazanırım ve Tokyo 2020'de Azerbaycanımızın bayrağını da alırım. Ben fırsatten istifade ederek Güleş Federasyası Prezidentinə Namik Əliyə və buradan təşəkkürlərimi bildirirəm ki, biz idmancıları diqqət və qayğısına esirgəmir. Təlim meş toplantılarını bizi başqa ölkələrə göndərir yarışlardan öncə. Hazırlaşmamıza köməyi çox böyükdür. Ona saygılarımı və təşəkkürlərimi buradan bir kərə daha bildirmək istəyirəm. Azərbaycanımızın bayrağını dalgalandırdım. İnşallah. Hər bir idmançının ən böyük arzusu Azərbaycanın təmsil etdiyi dövlətin himnini səsləndirərək o nailiyyəti, o uğuru, o qüruru yaşamasıdır. Yəni siz də Azərbaycanın hər dəfə yəni nailiyyətlərini olduqda hər zaman Azərbaycan himnini izlənir. Hansı duyğular, hansı hissləri yaşayırsınız? Yəni bu hissləri şəxsən öz dilinizdən eşitmək bizim üçün daha maraqlıdır. Benim için de çok gurur verici bu konu hakkında danışmak. Artık ikinci defa Azerbaycan himnini çaldırıram. Evet. Bu anlatılabilesi bir duygu değil. Her sporcuya ben bunu arzu ederim ki yaşasın bu hissi. Birinci defa Avrupa İslam oyunlarının galibi geldiği zaman dinin ilk defa gözlerinden yaş akmaya başladı. Evet, bu yılda izlenmiştim. Bu yılda aynısı oldu Avrupa Çempiyonatında. Gülürdüm, mutluydum çok ama kim başladığı zaman gözlerimi saklayabilmedim. Çok bambaşka bir duygu. Bütün her sporculara bunu arzu ederim. Elbette biz de bütün Azerbaycan idmançılarına məhz bu duyğunu yaşamağı arzu edirik. Milli bildiyimə görə Elisi xanım, siz sabah üçün artıq Azərbaycanı tərk edirsiniz. Hansı duyğularla tərk edirsiniz və hansı duyğularla geri dönəcəksiniz? Bunu da eşitmək istəyirəm. Nə yazık ki, o vaxt gəldi, amma mən buraya gələ bildiyimə, bir kaç gün qalıb da Bakı şəhərini gezə bildiyimə, Cənab Prezidentimizi gördüyümə mutluyum. İnşallah bir daha səfəri gəlişini gözləyirəm. Emekçi olduğum için mutluyum ama bir tarafım burada kalır, bir tarafım evde sürekli. Anladım. Aziz izleyicilerimiz, bugün sizlere bakmayarak ki defalarla Elis Manumova hakkında çok etraflı, geniş suretli yazılarımız ve video roliklerimiz bizim portalda öz əksini tapmasına baxmayaraq. Keçən dəfə, son dəfə biz Elislə telefon bağlantısı yaratdıqda, Azərbaycanda olduqda mütləq bizimlə görüşəcəyini demişdi və bu gün bizim oxucularımıza şəxsən canlı olaraq Elis xanımla apardığımız müsahibəni təqdim edəcək və arzu edirik ki, gələn dəfəki yarışlardakı nailiyyətlərindən sonra Elis yenə də bizimlə görüşsün və bizim oxucularımıza və izləyicilərimizə öz müsahibəsini versin. Gecəniz xeyrə qalsın, bir daha görüşmək ümidi ilə. Görüşmək üzrə, teşəkkür edirəm. Sağ olun. Sağ olun.